Hörmətli müştərilərimiz, bu videoda sizlərə yeni gələn sırğa çeşidlərini göstərəcəm. Hamısı firma məhsullarıdır, rəngi getməyən mallardır, qeyd edim və çalışdığım qədər aşağı qiymətlə təqdim edəcəm sizə. Belə bir məhsulumuz var, birinci model, qiyməti 8 manat, arxa hissəsi iynə bağlanmadır, iri modeldir. Təxminən 50 qəpikdən biraz böyükdür. Sonra növbəti məhsulumuz biraz fərqli modeldir. Qiyməti 15 manatdır. Bahalı məhsuldur, amma rəngi getmir, 100% qaranti veririk. Firma məhsuludur. Sonra sizlər üçün polad material olan belə bir məhsul təqdim edirəm. Polad materialdır, rəngi getmir, suya, parfuma davamlıdır. Qiyməti 8 manata. Sonra deməli, bu məhsul yəqin ki, hər kəsə tanışdır. Bunun xırda formaları olub ən çox. İndi biraz iri modelini gətirmişik. Çox keyfiyyətli məhsuldur. Qiyməti 13 manatdır. Xuping firmasıdır. Rəngi getmir məhsulun. Yəni, həmçinin belə bir məhsulumuz da var. Qiyməti 13 manata, rəngi getmir. Xuping firması iri və göstərişli modeldir. Gözə çarpan maldır. Sonra sizlərə deməli nə göstərək? Mirvari modellərə üstünlük verən xanımlar üçün belə bir məhsulumuz var. Gümüş rəng, həmçinin bunun bu rəngi də var. Belə bir motivi rəng, qızılı ilə qarışıq. Qiymət 14 manat, rəngi getmir məhsulun. Burası da yəni qatlanır, açılıb belə qatlanır, iri modeldir. Sonra sizlər üçün baxın, belə bir məhsulumuz var. Qiyməti 13 manata. Günəş modelli deyəsən bu, yəni rəngi getmir məhsulun bu. Yəni təkrarçılıq kimi olmasın, göstərdiyim məhsulların heç birinin rəngi getmir. Sonra mirvari modelimiz var. Çox incə və göstərişli. Hal-hazırda dəbdə olan modeldir. Qiymət 13 manatdır. Sonra sizlərə baxın, bir ara hər yerdə dəbdə olan məhsuldur, sırğadır, qiyməti 7 manat, iynə formalıdır, bağlanışı. Belə bir daşla işlənmə var, daş modeldir, belə fərqli modeldir ümumiyyətlə gördüyünüz kimi, qiymət 13 manatdır, iynə bağlanma deyil, baxın belə bir bağlanmadır, klipsi deyirlər buna deyəsən. Keyfiyyəti əladır, rəngi getmir məhsulun. Və belə bir super model mirvari sırğamız var. Qiymət 13 manata, çox yüngül və qulağı incitməyən modeldir də, rəngi getmir məhsulun. Sonra sizlərə necə bir şey göstərək. İncə model sevən xanımlar üçün belə bir su yolu sırğamız var. Qiymət 10 manatdır, rəngi getmir. Arxası iynə bağlanma, belə bir bağlanışdadır. Deməli, sonra bu məhsul mənim müştərilərə ən çox təriflədiyim məhsuldur. Qiyməti 10 manatdır, polad materialdır və çox dəbdə olan, heç vaxt dəbdən düşmür də demək olar bu model sırğalar. Sonra belə bir məhsulumuz var 10 manata. Van Cleef model. Deməli, hörmətli müştərilər, bu qədər. Videoya axıra kimi baxan hər kəsə təşəkkür. Ən azından hörmət edib baxırsınız. Zəhmət olmasa bəyənib paylaşın, komment yazın, bizlərə dəstək olun. Öncədən təşəkkür.